Bakının Nizami rayonunda uşaqların beynəlxalq müdafiəsi günü ilə bağlı tədbir keçirilib. Down sindromlu və serebral iflicindən əziyyət çəkən uşaqlar üçün təşkil olunan bayram tədbirində onlara qiymətli hədiyələr də verilib. Yeni Azərbaycan Partisi Nizami rayon Təşkilatının Gənclər Birliği və Qayğı Sağlam Nəsil naminə İctimai Birliği uşaqların beynəlxalq müdafiəsi günü münasibətlə tədbir keçirib. Tədbirdə Qayğı Uşaq Rehabilitasiya Mərkəzinin və Down sindromlu şəxslərin rehabilitasiya mərkəzinin uşaqları iştirak edib. Bildirilib ki, ölkəmizdə sağlamlıq imkanları məhdud olan uşaqların sosial müdafiəsi və onların cəmiyyətə inteqrasiyası üçün çox mühüm addımlar atılır. Heydər Əliyev Fondunun bu istiqamətdə gördüyü işlər xüsusilə qeyd olunub. Diqqətə çatdırılıb ki, Qayğı Sağlam Nəsil naminə İctimai Birliyinə daxil olan Qayğı Uşaq Rehabilitasiya Mərkəzi də serebral iflicdən əziyyət çəkən 3-7 yaş uşaqların təlim tərbiyəsi ilə yanaşı rehabilitasiya tədbirləri də həyata keçirilir. İctimai Birliyin tərkibində fəaliyyət göstərən Down sindromlu şəxslərin rehabilitasiya mərkəzində isə sağlamlıq imkanları məhdud şəxslərin sosial statusun bərpası və onların cəmiyyətə inteqrasiyası təmin edilir. Bayram tədbirində Nizami rayon Uşaq və Yeniyetmələrin Yaradıcılıq Mərkəzinin kollektivi müxtəlif rəqslər ifalarla çıxış ediblər. Daha sonra uşaqlar üçün müxtəlif oyunlar və yarışlar təşkil olunub. Sonda uşaqlara qiymətli hədiyyələr təqdim edilib. Maysağayev, İlmar Əbilov, Anar Ağazadə, Carçı.